Hər birinizə salamlar olsun, dəyərli izləyicilər. Və sonda təşəkkür edirəm hər birinizə. Dəstək istədik, dəstək oldunuz. Və sonda 2000 abunəmiz qaldı, 6000 olmaq üçün. Və inanıram ki, siz, dəyərli izləyicilər, bizə dəstək olub, abunəmizi artırarsınız. İndi isə ofisdən yollanarım maşın çəkilişim. Növbəti çəkilişimiz Opel Vectra. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq, maşının nəyi var, nəyi yoxdur. Salam aleykum, Allah xeyir versin. Salam aleykum, salam. Zəhmət olmasa maşınınız haqqında qısa məlumat verərsiniz. 94 ili. Motor 1.8 Prostoy. Maşında problem yox. Vurğu zadı yoxdur ki? Yox, yox, problem yox. Qiyməti? 4700 manat. İndi real alıcıya indirim var, yoxsa elə? Allah xeyir versin. Sağ ol. Salam aleykum, Allah xeyir versin. Zəhmət olmasa maşınınız haqqında qısa məlumat verəsiniz. 1.84-dür. Motor 01 motordur. Motor, mostu, karopası, yəni heç bir problem yoxdur. Özü də təzə yığılıb, təzə kreskalanıb. Yəni elə böyük bir başı problemi demək olar ki, yoxdur. Qiyməti neçədir? Qiyməti 3.8. Real alıcıya indirim var yoxsa? 100-200 hisərik. Allah xeyir versin. Sağ olun. Thank you.
2021-06 indi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq, görək maşının nəyi var, nəyi yoxdur. Salam aleykum, Allah xeyir versin. Zəhmət olmasa maşınınız haqqında qısa məlumat verərsiniz. Maşın eli 1989-cu ildir. Heç bir problemi yoxdur. Bir dənə reduktorunda səsi var. Başqa hər yeri salamaq. Qiyməti neçədir? 2800. 2800. Real alıcıya endirim var. Endirim var, bəli. Allah xeyir versin. Sağ olun. Çəkilişimiz VAZ-2106. İndisə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşının nəyi var, nəyi yoxdur. Salam aleykum, Allah xeyir versin. Sağ olun. Zəhmət olmasa maşınınız haqqında qısa məlumat verərsiniz. Maşın 85-in maşınıdır. Aha. Dəyişən detallar yoxdur, zavadskoy maşınıdır. Aha. Qiyməti də ki, 4. Real alıcı endirim var, yoxsa? Bəli, olacaq. Allah xeyir versin, qardaş. Növbəti çəkilişimiz VAZ-2106. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Salam aleykum. Zəhmət olmasa maşınınız haqqında qısa məlumat verərsiniz. 1996-cı ildir maşının. Aha. Zavadskoy maşındır. Heç bir hissəsi dəyişməyib. 5500 manata da deyirəm. Real alıcıya? Real alıcıya 200 manata stupkası var. Allah xeyir versin. 5300. Allah xeyir versin. Bəli. Mercedes S320. İndi isə
Maşın haqqında sahibi ilə qısa məlumat alaq, maşının nəyi var, nəyi yox. Salam aleykum, Allah xeyir versin. Sağ ol. Zəhmət olmasa maşınınız haqqında qısa məlumat verərsiniz. 3-2 motordur. Aha. Pnevma deyil, amortizator kurcuna çevrilibdir. Vuruğu budarı olmayıbdır. Sadəcə olaraq, bəli, kraskalanıbdır. Kraskiyyətiyyət olubdur da 99-un maşınıdır. Olmalıydı bu. İli 99'dur. Karokkasında, motorunda, mostunda, peridopunda heç bir problemi yoxdur. Qiyməti neçədir? Qiyməti də 11.500'e deyirik. Yəni aşağı yeri var. Real alıcı aşağı. Bəli, real alıcıda qiyməti yönləşmək olar. Allah xeyir versin. Sağ ol qardaş. Qardaş biz beləyik, para gedirik, belə gəzirik, belə qoyuruq, biz beləyik.